Sivilizasiyanın mühüm nailiyyətlərindən biri də kondisionerdir. Bu cihazın sayəsində həyatımız daha da asanlaşır. İstilər düşdükcə, işdə və yaxud da evdə olmağımızdan asılı olmayaraq, hər kəs sərinliyi axtarır. Belə gözəl şəraiti yaratmaq üçün isə bizə düzgün seçilmiş kondisioner köməklik edəcək. Kondisionerlər haqqında ətraflı məlumatı isə sizə mən çatdıracağım. Sizinlə internet mağaza maxi.az-dır. Məişət kondisionerləri iki qrupa bölünür. Monoblok sistemi və daxili və xarici blokdan ibarət olan sistem. Monoblok sisteminə iki növ kondisioner daxildir. Pəncərəyə quraşdırılan və daşınan kondisionerlər. Bugün biz sizə onlar arasında ən geniş yayılanı split sistemləri haqqında ətraflı məlumat verəcəyik. Hər belə sistem daxili və xarici bloklardan ibarətdir. Split sistemlər divara vurulan kaset, döşəmə və tavanda yerləşdirmə imkanına malik və eləcə də sütunlu olurlar. Kondisioner seçərkən ilk öncə mənzilin və ya cihazı quraşdırmaq istədiyiniz məkanın sahəsinə və kondisionerin gücünə diqqət yetirməlisiniz. Kondisionerin gücü 2-dən 18 kW-a qədər dəyişir və soyutma gücü yüksək olduqca mənzili bir o qədər tez soyudur. Belə bir fikir söylənilir ki, güclü kondisioner alıb qonaq otağına quraşdırmaqla bütün mənzili soyutmaq daha məqsədə uyğundur. Lakin bu yanlış fikirdir. Belə halda bütün mənzili soyutmaq üçün kondisioner fasiləsiz işləyir, nəticədə blok quraşdırılmış otaqda temperatur daha aşağı, işlətdiyi enerji sayı isə daha yüksəkdir. Əslində, kondisioner hər otaq üçün ayrıca yerləşdirilməlidir. Eviniz üçün kondisioner seçməzdən əvvəl hansı kompressoru seçəcəyinizi əvvəlcədən dəqiqləşdirin, inverter və yaxud da xətti. Əgər siz elektrik enerjisinə qənaət etmək istəyirsinizsə, bu zaman biz sizə inverter kompressorlu kondisioneri seçməyinizi tövsiyə edirik. Buna səbəb isə kondisionerin gün ərzində fasiləsiz işləməsidir. Əgər evdə körpə varsa, kondisioner seçiminə daha məsuliyyətli yanaşmalısınız. Körpə orqanizmi böyüklərə nisbətən daha zəif immunitetə malikdir və buna görə də körpənin kondisionerli mənzildə soyuqlaması riski daha tezdir. Bundan əlavə havanın təmizlənmə keyfiyyətinə, səs-küyün səviyyəsinə və əlbəttə ki, təhlükəsizliyə diqqət yetirmək lazımdır. Uşaqlı ailələr üçün kondisioner seçərkən hansı funksiya və xüsusiyyətlərin əhəmiyyət kəsb etməsini daha ətraflı nəzərdən keçirək. Döşəmə kondisionerləri kimi divar kondisionerlərinin də öz üstün cəhətləri vardır. Divar kondisionerlərini uşaqlı evdə quraşdırmaq daha məqsədə uyğundur. Çünki döşəmə kondisionerlərinin üzərindəki düymələr körpənin diqqətini çəkə bilər və körpə özünə ziyan vura bilər. Körpəni ətrafda olan bakteriya və viruslardan qorumaq üçün professional hava təmizləyicisi quraşdırmaq daha düzgündür. Kondisioner filtrları iki cür olur, antibakterial və deodorantlı. Antibakterial filtrlar havada olan bakteriyanı məhv edir, onun əmələ gəlməsini və yayılmasının qarşısını alır. İkinci növ filtra isə adından məlum olduğu kimi deodorantlı filtrlar aiddir. Deodorantlı filtrlar isə havada olan xoşagəlməz qoxunu aradan qaldırır. Əgər siz kondisioner almaq qərarına gəlmişsinizsə və sizə bu haqda ətraflı məlumat lazımdırsa, bu zaman bizim maxi.az saytına daxil ola və yaxud da aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Sizə hər zaman yardımcı olmağa hazırıq. Sizinlə bizim internet mağaza maxi.az-dır.